Davam edirik. Samux ve Şəmkir rayonlarında şəhid ailələri ve müharibə əlilləri üçün 50 mənzil təqdim edilib. Samux rayonundaki yeni çox mənzilli yaşayış kompleksi 9 binadan ibarət olmaqla 200 mənzillidir. Yaşayış kompleksində 144 şagirdlik məktəb, 50 yerlik bağça, klub icma mərkəzi, 2 idman meydançası da var. Xatırladaq ki, post-müharibə dövründə şəhid ailələrinin üzvləri, qazilər, erməni terrorundan zərər çəkənlərdən ibarət 31 min insan sosial dəstək paketi ilə əhatə olunub. Onlara 39 minə dək xidmət göstərilib. Digər sosial cəhətdən həssas kateqoriyada olan insanlarımızı əlavə etdikdə artıq 2000-dən çox insana, ailəyə bu evlər təqdim olunubdur. Digər tərəfdən avtomobillə təminat proqramı müharibə qazilərimiz üçün davam edir və cari ildə artıq 144 avtomobil məhz müharibədə döyüşən, vətən müharibəsində yaralanan bizim qazilərimizə, əlilliyi olan şəxslərimizə təqdim edilibdir. Bizim yaralanmış əsgərlərimizin, əlilliyi olan şəxslərin, şəhid ailələrinin məşğulluğu da xüsusi diqqətdə saxlanıldı və bugünə dək 7800-dən artıq bu kateqoriyada olan insanımız məşğulluq tədbirlərinə cəlb olunub.